Məhlullar. Bir maddənin kiçik hissəciklər şəklində başqa maddə içərisində paylanmasından alınan sistemə dispers sistem deyilir. Paylanan maddə dispers faza, paylandığı mühit isə dispers mühit adlanır. Dispers faza latın dilində dispergus, yəni dağıtmaq, hissələrə ayırmaq deməkdir. Mayedə həll olan maddələr hissəciklərinin ölçüsünə görə 3 qrupa ayrılırlar. Bu maddələrə asılqanlar, kolloid məhlullar və həqiqi məhlullar aiddir. Asılqanların hissəciklərinin ölçüsü 100 nanometrdən böyük olur. Asılqanları da iki növə ayırırıq. Paylanmış hissəcikləri bərk olan asılqanlar suspenziya adlanır. Məsələn, bulanıq su, təbaşir tozu ilə suyun qarışığı suspenziyaya aid edilir. Əgər mayedə həll olan maddənin hissəcikləri mayedirsə, bu asılqanlara emulsiya deyilir. Emulsiyalara neft və su qarışığı, süd və onun yağ hissəciklərini misal götürə bilərik. Paylanmış hissəciklərin ölçüsü 1 nanometrdən 100 nanometrə kimi olan sistemlərə kolloid məhlullar deyilir. Bildiyimiz kimi nanometr dedikdə 10⁻⁻9 nəzərdə tutulur. Yəni bu çox kiçik deməkdir. Kolloid məhlullara misal olaraq isə yapışqanı, nişastanın qaynar suda həll etdikdə alınan məhlulu misal göstərə bilərik. Həll olan maddənin hissəciklərinin ölçüsü 1 nanometrdən kiçik olan homogen məhlullar həqiqi məhlullar adlanır. Homogen sistemdə həll edici də, həll olan maddə də eyni aqreqat halında olur. Çox zaman qaz-maye qarışığı da homogen sistem olaraq qəbul edilir. Dispers sistemlərin həll olan maddənin, yəni mayedə paylanmış maddə hissəciklərinin ölçüsünə görə sıralasaq, ən kiçik hissəli həqiqi məhlullar, biraz daha böyük hissəcikli kolloid məhlullar, ən böyük hissəcikli isə asılqanlar olacaq. 1 nanometr 10⁻⁹ metrə bərabərdir dediyimiz kimi, 10⁻⁹ nanometr isə 10⁻⁷ santimetrdir. 1 millimikronun da 10⁻⁷ santimetrə bərabər olduğuna görə, həqiqi məhlullarda həll olan maddənin hissəciklərinin ölçüsünü 1 nanometrdən və ya 1 millimikrondan kiçik, kolloid məhlullarda həll olan maddənin ölçüsünün 1 və 100 nanometr və ya millimikron arasında olduğunu və ən nəhayət asılqanlarda isə həll olan maddənin hissəciklərinin ölçüsü isə 100 nanometrdən daha böyük olduğunu görərik. Şəkildə də yağ və su qarışığı göstərilmişdir. Həll edicidən və onda həll olan maddədən ibarət olan bir cinsi sistemə həqiqi məhlul deyilir. Həqiqi məhlullar aqreqat halına görə maye, qaz və bərk olmaqla 3 qrupa ayrılır. Birinci məhlullara maye məhlulları, yəni suda həll olan duzların, turşuların, əsasların və qazların suda həll etdikdə alınan məhlullarına aid edirlər. İkinciyə bərk məhlullar, yəni bir çox metalların ərintilərinin əmələ gətirdiyi məhlullar və son olaraq qaz halında məhlullara isə bir-biri ilə reaksiyaya girməyən qazlar qarışığı aid. Heç bir maddə ilə reaksiyaya daxil olmayan helium, neon, argon, kripton, ksenon və radonu, yəni təsirsiz qazları və hər hansı bir başqa qazdan ibarət qarışığı qaz halında məhlullara misal göstərə bilərik. Həmçinin bir-biri ilə reaksiyaya girməyən qazlar qarışığından ibarət olduğu üçün havanı da qaz halında olan məhlullara aid edirlər. Şəkildə də yenə də həll olacaq maddə, üstəgəl həll edici, yəni məhlulun alınmasını göstəririk. Hər hansı bir maddənin 1 molu həll olarkən ayrılan və yaxud da udulan istilik miqdarı həll olma istiliyi adlanır. Həll olmanın istilik effekti isə həll olan maddənin kristal qəfəsinin dağılmasına sərf olunan istilik miqdarı ilə ionların hidratlaşması zamanı ayrılan istiliyin cəminə bərabər olur.
Qəfəsin dağılma prosesi endotermik prosesdir. Çünki qəfəsin qırılması üçün enerjiyə ehtiyac olur. Bu zaman enerji udulur və qəfəsi qırmaq üçün lazım olan daxili enerji, yəni delta H artır. Yəni biz bunu şərti olaraq delta H1 olaraq göstəririk. Əksinə olaraq ionların hidratlaşması isə egzotermik prosesdir. Bu zaman enerji ayrılır və delta H2 mənfi qiymət alır. Və buna əsasən həll olmanın istilik effekti delta H həll olma bərabərdir. Delta H1 üstəgəl delta H2 kimi yazılır. Məhlulları hazırlayarkən istilik effektində və həcmdə dəyişiklik ola bilər. Bu dəyişiklik hidratların əmələ gəlməsi ilə əlaqədardır. Əgər həlledici su deyil, başqa bir maddədirsə, bu zaman hidratlar yox, solvatlar əmələ gəlir. Tərkibində su molekulu olan kristal maddələrə kristal hidratlar deyilir. Kristal hidrat əmələ gətirən kristal maddə sanki su molekulları ilə əhatə olunur və su molekulları ilə rabitə əmələ gətirir. Bu su molekulları kristallaşma suyu adlanır. Şəkildə də hidratlara misal olaraq natrium karbonatın və mis-2 sulfatın hidratları göstərilmişdir. Gördüyünüz kimi, əgər mis-2 sulfatın hidratı qızdırıldıqda, yəni 5 hidratı qızdırıldıqda su çıxır və mis sulfat əmələ gəlir və bu zamanda mis sulfat hidratı rəngini dəyişərək mavi rəngdən ağ rəngə keçir. Müxtəlif maddələrin suda həll olma qabiliyyəti də müxtəlifdir. Əgər hər hansı bir maddə 1000 qram və ya 1000 millilitr suda 10 qramdan çox həll olursa, bu maddə demək ki, suda yaxşı həll olan maddədir. 1000 qram və ya 1000 millilitr suda 1 və 0,1 qram aralığında həll olursa, bu maddə az həll olan sayılır. Əgər 0,1 qramdan daha az həll olursa, belə maddə praktiki olaraq suda həll olmayan maddə adlanır. 1000 qram və ya 1000 millilitr suda 0,1 qramdan daha az həll olan maddə isə praktiki olaraq həll olmayan maddələri, yəni çöküntü əmələ gətirir. Maddələrin suda həll olma qabiliyyəti ilk növbədə həmin maddələrin təbiətindən asılıdır. Təcrübələrlə və nəzəri olaraq müəyyən edilmişdir ki, qeyri-polyar və az-polyar həll edicilərdə qeyri-polyar və ya az-polyar olan maddələr daha yaxşı həll olur. Əksinə olaraq, polyarlığı çox olan maddələr belə həll edicilərdə yaxşı həll olmur. İyon quruluşlu maddələr isə bu növ həll edicilərdə praktiki olaraq həll olmur. Polyarlıq dərəcəsi çox olan həll edicilərdə isə polyar maddə və iyon maddələr yaxşı həll olacaq. Qeyri-polyar maddələr isə yaxşı həll olmayacaq. Su polyar həll edici olduğu üçün polyar molekullu və iyon quruluşlu maddələr suda yaxşı həll olur. Suda yaxşı həll olan maddələri qruplaşdıra bilərik. Bu qruplara bütün metalların nitratları, qurğuşun və gümüşdən başqa digər bütün metalların xloridləri və bromidləri, kalsium, barium, stronsium, qurğuşun və gümüşdən başqa digər metalların sulfatları və amonium sulfat, qələvi və qələvi torpaq metallarının, yəni natrium, litium, kalium, sezium, kalsium, stronsium və barium metalların hidroksidləri aiddir. Həmçinin rubidium, sezium, kalsium, stronsium, barium metallarının oksidləri HCOON şəklində formatları və CH3COON şəklində asetatları, bundan əlavə hidrogen fluorid, hidrogen yodid, nitrat turşusu, sulfat turşusu, ortofosfat və metafosfat turşuları, qarışqa və sirkə turşusu kimi üzvü turşular, amoniak və metil, fenol, metilamid və şəkər tozu suda yaxşı həll olan maddələr qrupuna aid edilir. Suda həll olmayan maddələrə isə kalsium, stronsium, barium, qurğuşun, gümüş metallarının sulfatları, bundan başqa qurğuşun və gümüşdən başqa digər bütün metalların xloridləri, bromidləri və yodidləri kimi qruplaşdıra bilərik.
Bu qrupa həm də maqnezium, alüminium, sink, dəmir, qurğuşun, mis, civə, manqan və xromun hidroksidlərini və oksidlərini əlavə edə bilərik. Natrium, kalium və amonium ionunun karbonatlarından başqa digər metalların karbonatları, həmçinin qum, yəni silisium oksid, suda həll olmayan maddələrdir. Şəkildə də kalium xromatın suda həll edilməsində alınan məhlulu görə bilərsiniz. Müəyyən temperaturda 1000 ml həll edicidə maksimum həll olmuş maddənin qramlarla miqdarına həll olma əmsalı deyilir. Həll olma əmsalı KH olaraq işarə edilir və vahidi qram bölünsün litrdir. Həll olma əmsalının düsturu KH bərabərdir M həll olan maddə bölünsün V həll edici vurulsun 1000 şəklində ifadə olunur. Düsturda M həll olan maddə həll olan maddənin kütləsi, V həll edici isə həll olan maddənin həcmidir. Əgər həll edici sudursa, V sunun yerinə M su yaza bilərik. Çünki suyun sıxlığı 1 qram bölünsün santimetr kubdur. Buna görə də həll edicinin həcmini yerinə suyun kütləsini yaza bilərik. Düsturda həll edicinin həcmini yerinə məhlulun kütləsi çıxılsın həll edicinin kütləsi yazsa, KH bərabərdir M həll edici bölünsün M məhlul çıxılsın M həll olan maddə vurulsun 1000 kimi düsturu yazılacaq. Və belə bir test sualı gələ bilər. 39 qram kaliumun 1,5 mol xlorla reaksiyasından alınan maddənin suda həll olmasından 745 qram məhlul alınmışdır. Bu maddənin həll olma əmsalını tapın. Burada kaliumun atom kütləsi 39, kalium xloridin isə 74,5-dir. İlk növbədə məsələni həll etmək üçün kaliumun xlorla reaksiyasını bilməliyik. Reaksiyaya əsasən 2 mol kalium 1 mol xlorla reaksiya daxil olur və 2 mol kalium xlorid əmələ gətirir. Məsələnin şərtində verildiyi kimi 39 qram kalium və 1,5 mol xlor varsa, az olan maddə, yəni kaliumun hamısı reaksiyaya girərək və alınan kalium xloridin miqdarı kaliuma görə hesablanacaq. Xlorun artıq qalan miqdarı reaksiyaya girmədiyi üçün onunla kalium xloru hesablaya bilmərik. Hansı maddənin az olduğunu görmək üçün reaksiyadan göründüyü kimi kaliumun 2 molu ilə 1 mol xlor reaksiya daxil olur. Uyğun olaraq 39 qram kalium verilibsə 0,5 mol xlor reaksiya daxil olmalıdır. Lakin bizə verilən xlorun miqdarı 1,5 moldur. Demək ki, 1 mol xlor artıq qalacaq və kalium tam reaksiyaya girəcək. Beləliklə, 39 qram kalium reaksiya daxil olanda reaksiya əsasən görürük ki, 1 mol, yəni 74,5 qram kalium xlorid alınır. Bu deməkdir ki, 745 qram suda 74,5 qram kalium xlorid həll olur. Həll olan maddə KH bərabərdir. Həll olan maddənin kütləsi bölünsün suyun kütləsi vurulsun 1000 ilə hesablanır. Düsturda tapdıqlarımızı və verilənləri yerinə qoysaq, KH bərabərdir 74,5 bölünsün 745 vurulsun 1000 bərabərdir 100 tapır. Demək ki, kalium xloridin həll olma əmsalı 100-dür. Deməli, düzgün cavab D bəndidir, yəni 100-ə bərabərdir. Duzların böyük qisminin həll olması temperatur artdıqca artır. Bu deməkdir ki, əksər duzların həll olması temperaturla düz mütənasib asılıdır. Qazların həll olması isə temperatur artdıqca azalır. Yəni, qazların suda həll olması və temperatur tərs mütənasib asılıdır. Məsələn, temperaturu artırdıqda natrium nitrat, kalsium xlorid, qurğuşun 2 nitrat, kalium nitrat, natrium xlorid, kalium xlorid kimi suda yaxşı həll olan maddələrin həll olması artır. Metan, oksigen, karbon monoksid, azot və helium kimi qazların həll olması isə temperatur artdıqca azalır. Ancaq temperaturdan fərqli olaraq təzyiqi artırdıqda duzların böyük qisminin həll olması azalır. Qazların həll olması isə təzyiq artdıqca
düz mütənasib olaraq artır. Metan, oksigen, karbon monoksid, azot və helyum və bu qazlara bənzər əksəriyyət qazların həll olması təzyiq artdıqca artır. Kristal hidratların həll olması müəyyən temperatura qədər artır, sonra isə azalır. Bu halı onların aşağı hidratlaşmış formaya keçməsi ilə izah edilə bilər. Metanol, yəni metil spirti, etanol, yəni etil spirti, nitrat turşusu, sulfat turşusu suda istənilən nisbətdə həll olur. Əksər duzların suda həll olması isə məhduddur. Bəzi mayələrin həll olma qabiliyyəti temperatur artdıqca artır. Ancaq temperaturun müəyyən qiymətində bu mayələr suda tam həll olur. Bu temperatur həll olmanın böhran temperaturu adlanır. Bəzi mayələr suda həll olduqda məhlulun ümumi həcmindən kiçilmə müşahidə olunur. Misal olaraq üzvü maddə olan etil spirtini və suyu göstərə bilərik. Hər iki maddədən də 50 ml olaraq götürüb qarışdırdıqda ümumi qarışığın həcmi 96 ml olur. Bu hadisəyə kontraksiya deyilir. Yəni, latıncadan tərcümədə sıxlaşma mənasında nəzərdə tutulur. Bu ümumi həcmdə baş verən azalma hadisəsini spirt və su molekulları arasında yaranan hidrogen rabitəsinin əmələ gəlməsi ilə izah edirlər. Həqiqi məhlullar doymamış, doymuş və ifrat doymuş məhlullar olaraq 3 yerə bölünürlər. Temperaturu dəyişmədən həll olan maddədən əlavə olaraq bir miqdar daha həll edə biliriksə, bu məhlullar doymamış məhlullar adlanır. Doymuş məhlullarda həll olan maddədən yenə əlavə etdikdə, əlavə olunan maddə həll olmur. Əgər həll olan maddə suda yaxşı həll olursa, bu maddənin doymuş məhlulu qatı, suda yaxşı həll olmayan maddənin doymuş məhlulu isə duru olur. İfrat doymuş məhlulda isə həll olan maddənin miqdarı doymuş məhluldakı həll olan maddənin miqdarından daha çox olur. Yüksək temperaturda hazırlanmış doymuş məhlulu tədricən soyutduqda ifrat doymuş məhlul əmələ gəlir. Bu o deməkdir ki, doymuş məhlulun temperaturunu artırıb və ya təzyiqi dəyişib daha çox maddə həll edərsə, ifrat doymuş məhlul hazırlaya bilərik. Məhlulu soyutduqda həll olan maddənin məhluldan çöküntü şəklində ayrılmasına kristallaşma deyilir. Maddələrin bu üsulla təmizlənməsi isə yenidən kristallaşma adlanır. Şəkildə də ifrat doymuş məhlula misal olaraq görə bilərsiniz. Doymamış mis sulfat məhlulu, doymuş mis sulfat məhlulu və ifrat doymuş mis sulfat məhlulunu şəkillərdə göstərmişik. Doymamış mis sulfat məhlulunun rəngi açıq mavi rəngdə olacaq, doymuş mis sulfat məhlulu mavi rəngdə və ifrat doymuş mis sulfat məhlulu isə tünd göy rəngdə görə bilərsiniz. Məhlulun müəyyən bir kütləsində yaxud da müəyyən bir həcmində həll olan maddənin kütləsini və ya miqdarını taparaq onun qatılığını da tapa bilərik. Bunun üçün maddənin kütlə payından istifadə edirik. Məhlulda həll olmuş maddənin kütləsini məhlulun kütləsinə böldükdə həll olmuş maddənin kütlə payını və ya faizlə qatılığını tapırıq. Maddənin faizlə qatılığını tapdıqda kütlə payından fərqli olaraq həmin nisbəti 100%-ə vururuq. Beləliklə, maddənin kütlə payının düsturunu omega bərabərdir həll olan maddənin kütləsi bölünsün məhlulun kütləsi kimi göstəririk. Əgər faizlə qatılığın düsturunu göstərmək istəsək, o zaman həll olan maddənin kütləsi bölünsün məhlulun kütləsi vurulsun 100% kimi yazarıq. Həll olmuş maddənin kütlə payı 0 və 1 arasında, faiz qatılığı isə 0 ilə 100 arasında dəyişir və ölçüsüz kəmiyyətdir. Məhlulun kütləsi deyilirsə, həll olan maddənin kütləsi ilə həll edicinin kütləsi cəmi nəzərdə tutulur. Bu dediyimizə əsasən də kütlə payının və faizlə qatılığın düsturda olan M məhlulun yerinə M həll olan maddə üstə gəlinsin M su yazırıq. Məhlulun və yaxud hər hansı bir mayenin sıxlığını ρ bərabərdir M böl V düsturu ilə hesablayırıq.
V, yəni məhlulun həcmi millilitrlə verilir. Vahidləri düsturda yerinə qoysaq, onda sıxlığın vahidi qram böl millilitr, qram böl santimetr, kub kimi göstərə bilərik. Bu düsturda biz M-in yerinə M məhlul yazsaq və düstura əsasən məhlulun həcmini rho vurulsun V olduğunu tapa bilərik. Daha sonra M məhlulu maddənin kütlə payı və faizlə qatılığını düsturunda yerinə qoysaq, kütlə payının düsturunu omega bərabərdir M həll olan maddə bölünsün, rho vurulsun V məhlul, faizlə qatılığını eyni düsturunu göstərmək istəsə isə, omega bərabərdir M həll olan maddə bölünsün, rho vurulsun V məhlul, vurulsun 100% şəklində alırıq. Biz M həll olan maddənin yerinə böyük M, yəni həll olan maddənin molar kütləsi vurulsun nö, yəni həll olan maddənin mol miqdarı yazsa, eyni zamanda da M məhlulun yerinə rho vur V qoysaq, onda omega bərabərdir nö vurulsun həll olan maddənin molar kütləsi bölünsün məhlulun həcmini, düsturunu və omega bərabərdir nö vurulsun həll olan maddənin molar kütləsi bölünsün rho vur məhlulun həcmi düsturunu çıxartmış oluruq. Uyğun olaraq da omeganı faizlə hesablamaq üçün tapdığımız əvvəlki düsturda 100%-ə vurub tapa bilirik. Ancaq bilməliyik ki, suda məhlulların sıxlığı saf həlledicinin, yəni saf suyun sıxlığından daha çoxdur. Eyni həcmdə götürülən suda müxtəlif kütləli maddə həll etdikdə alınan məhlulun faizlə qatılığı və sıxlığı müxtəlif olacaq. Kimyəvi xassəsi isə dəyişməyəcək. Və belə bir test sualı gələ bilər. 150 qram 20%li duz məhlulunu doymuş hala gətirmək üçün məhluldakı suyun 1/3 hissəsi buxarlandırılmışdır. Duzun həll olma əmsalını qram bölünsün litrlə tapın. Duzun həll olma əmsalı KH bərabərdir həll olan maddənin kütləsi bölünsün suyun kütləsi vurulsun 1000 düsturuna əsasən tapmaq üçün biz ilk növbədə həll olan maddənin kütləsini bilməliyik. Bunun üçün faizlə qatılıq düsturundan həll olan maddənin kütləsini tapanda həll olan maddənin kütləsi bərabərdir omega vurulsun məhlulun kütləsi bölünsün 100% olacaq. Şərtdə göründüyü kimi omega 20%, məhlulun kütləsi isə 150 qramdır. Bu halda həll olan maddənin kütləsi 20 vurulsun 150 qram bölünsün 100%, yəni 30 qram olacaq. Əgər həll olan maddə 30 qram, məhlulun kütləsi isə 150 qramdırsa, məhlulun kütləsi bərabərdir həll olan maddənin kütləsi üstəgəl suyun kütləsi, düstura əsasən suyun kütləsi 150 çıx 30, yəni 120 qram olacaq. Və şərtdə məhlulu doymuş hala gətirmək üçün suyun 1/3-ni buxarlandırıblar. Bu halda biz 120-nin 1/3-ni tapmalıyıq. Tapmaq üçün isə 120-ni 3-ə bölürük və cavabı 40-ı tapırıq. Əgər suyun 40 qramı buxarlanıbsa, demək ki 120 çıx 40, yəni 80 qram su qalacaq. KH bərabərdir həll olan maddənin kütləsi bölünsün suyun kütləsi vurulsun 1000 düsturuna əsasən həll olan maddənin və suyun kütlələrini yerinə qoysa KH bərabərdir 30 vur 1000 böl 80 yazırıq və həll olma əmsalını 375 olduğunu tapırıq. Və cavablardan da görürük ki, bu C bəndidir.